Təzyiq ölçərkən hansı səhvləri etməməliyik? İnsanlar təzyiq ölçərkən çox vaxt ciddi səhvlər edir. Bu isə onlara səhətləri ilə bağlı vəziyyəti düzgün qiymətləndirməməyə imkan verir. Mütəxəssislərin sözlərinə görə təzyiq eyni vaxtda, sakit vəziyyətdə bir dəfə bir qolda ölçülməlidir. Qısa vaxt sonra eyni qolda təzyiqi ölçmək isə ən böyük səhvdir. Bəzi insanlar əmindir ki, təzyiq bir qolda 3 dəfə ölçülməlidir və riyazi ortalama götürülməlidir. Bu düzgün deyil. Ekspertlər izah edirlər ki, ki təzyiqi ölçən zaman qoldakı damarlar sıxılır. Nəticədə bütün sonrakı ölçmələr reallıqdan daha yüksək təzyiqi göstərir. Eyni qolda növbəti təzyiq ölçmək üçün ən azı yarım saat gözləmək lazımdır. Bu zaman nəticə daha dəqiq olur, deyə mütəxəssislər bildirir.